Ermənistanla sərhədlərimiz dəqiqləşdirilir. Naxçıvanın 2 kəndi Kərki və Nüvədə, Qazaxın da 7 kəndi Azərbaycana qaytarılacaq. Oxu24.com xəbər verir ki, bunu Milli Məclisin deputatı Siyavuş Novruzov deyib. Deputat bildirib ki, Kərki boşaldılıb, bir həftəyə Azərbaycana təhvil veriləcək. Sonra Nüvədə kəndini təhvil alacaq. Daha sonra Qazaxın 7 kəndi qaytarılacaq. Bu ərazilər bizimdir, deyə bildirib.